Bugün məşhur Azərbaycanlı Əlaha Vahidin ad günüdür. Böyük Qəzərxanın 120 yaşının tamamında onun ömür yoluna xüsusi müxbirimiz Ləman Ələşəf qızı nəzər salıb. Biz xərabat əhliyik, meyxanələrdən çıxmışıq, badələr nuş etmişik, peymanələrdən çıxmışıq. Onu hamı sevir. Qəzəli sevənlər biraz daha çox, sevməyənlər biraz daha az. Çox sevənlər üçün o Füzuli yadigarıdır. Nisbətən az sevənlər üçün xarabat əhli, dərviş. Amma istənilən halda o xalqın sevgisini, rəğbətini qazanan şairdir. Kim idi Əlağa Vahid? Yarımçıq mollaxana təhsil görmüş, adi bir xarrat. Taxtanı necə yonurdusa, sözü də o cür yonub, cilalayırdı. Evimi görsən axırçı, deyər samanlıqdır. Havası yox, həminəmdir, həmi qaranlıqdır. Divarda ağca qanatlar, yer üstə taxta biti. Gecələr bax hücuma, gör nə hökmranlıqdır. Deyilənlərə görə yaşayış şəraiti ağır olan Əlağa Vahid, Mircəfər Bağırova belə bir nəzimlə müraciət edib. O da 1951-ci ildə ona iki otaqlı bax bu mənzili verib. Bugün həmin evdə nəvəsi Ülviyə yaşayır. Əlağa Vahidin oğlu Ramizin qızı. Babam mülkünə sahib olan bu xanım, təəssüf ki, Vahid yaradcılığa haqda mükəmməl bilgiyə sahib deyil. Amma ürəyinə yatan bəzi qəzəllərini istəsə deyə bilir. Dedi, oğuyar mənə, dəftərimiz evdə qalıb. İşə dair yazılan sözlərimiz evdə qalıb. Naz ilə, qaş göz ilə, can alır qaşiqdən. Ey xan qanlıqıdan, xəncərimiz evdə qalıb. Bəs onu dövrünün kefli İskəndəri adlandırmaq olardımı? Bu sualın cavabı heç vaxt bir mənalı olmayıb. Kimi deyir ki, o içib, kimi də düşünür ki, Əlağa Vahidin içki düşkünü obrazı sadəcə onu 1937-ci ilin repressiyasından qorumağa hesablanmışdı. Bir insan yaradıcılığı var, bir həyatı var. Yaradıcılığına baxacaqsa, burada içkiyə heç bir dəxli yoxdur bu şeylərin. Əgər bir içki də varsa şehrin içində, insanların həyatında da bu içki varsa, bu həyatın təzahürüdür. Yəni, əksi düşüb şehrə. Məncə bu, həqiqətən də Vahid haqqında hər kəsin danışa biləcəyi ən sonuncu şeydir. O nə içir deyə bilmirik. Amma bu gündə insanların su kimi içdiyi onun qəzəlləri isə, deməli, böyük şairdir. Qədri qiymətsiz bizi zənn etmə Vahid, arif ol. Pürbəha gəncinik, biranələrdən çıxmışıq.